Açmağım lazımdı mı, yoxsa yok, belə yok. qalsın, fərq edir? Ehtiyac yoxdur. Mən də bağlı saxladım hansısa arxa fona görə. Biraz işıq problemi var deyə. Ona görə fərqi yoxdur yani. Okey. Mənim, belə deyək, ilk öncə siz dizini başlayın, yəni özünüzün bu proqramınız haqqında danışın. Yəni aha. giriş verin. Sonra biz mən başlayayım, məlumat verim. Yəni. Deməli, ilk olaraq ümumi məlumatlar verək Polşa haqqında. Yəni paytaxtı Varşava şəhəridir və ardasa 38 milyondan çox əhalisi var. Ən böyük şəhərlərdə Gdansk, Krakow, Lodz, Poznan, həmçinin paytaxtı, yəni bura əlavə eləməyəndə digər böyük şəhərlərdə bulardır. Yəni pul vahidi olaraq da adətən avro və zloty, yəni yerli pul vahidi olaraq zlotydan da istifadə edirlər. Bəzən burada zloty da deyəcək, yəni orada yəni anlaşılmazlıq olmasın deyə. Yəni bəzi yerlərdə onu dollara və ya avro qarşılığını da demiş olacaq. Deməli, normalda yəni xaricdə təhsil almaq istəyən insanların çoxu ölkə seçimində problem yaşayırlar. Məsələn, bizə gələn tələbələrin bəziləri yəni elə deyir ki, yəni Avropada oxumaq istəyirəm, amma konkret bir ölkə olmur. Yəni bunu nəzərə alaraq, yəni təhsil sistemləri, qəbul şərtləri haqqında yəni müəyyən bizdə videolar, yəni bu şəkildə informativ videolar çəkməyə çalışırıq ki, qoy hər kəs məlumatda olsun. Yəni təhsil almaq istəyənlərin də çoxu adətən yaxın olduğu üçün, yəni belə qeyd edirlər adətən öz belə deyimlərlə desə, Avropaya üz tuturlar və əsas da pulsuz ya da ki, təhsil haqqı az olan, olmayan və ya təqaüdlü bir təhsil müəssisəsi istəyirlər. Ki o cümlədən də bura, yəni Polşada bu baxımdan həm təhsil haqqı cəhətdən faydalı, yəni faydalıdır. Həmçinin təqaüd baxımından da bir çox belə deyə avantajı var. İndi niyə görə Polşanı seçmək lazımdır? Bununla əlaqəli biz bəzi məlumatlardan sonra ifadə edəcəyik. Deməli, burada dövlət universitetləri var Polşanın, həmçinin özəl universitetləri və ya texniki universitetləri var. Bunlarla əlaqəli yəni müəyyən məlumatlar verəcək. Oradan yəni çox dünya səviyyəli alimlər çıxıb, yəni bu universitetlərdən Kopernik kimi, Marie Curie kimi, Rubinstein kimi. Yəni ona görə yəni təhsilin səviyyəsi burada yəni özünə belə deyə də məxsusdur. Yəni hər bir universitetin belə deyə də rankingi eyni olmasa da, yəni əsasən yəni bir Avropaya çıxış əldə eləmiş olursunuz. Avropa təhsilidir. Buna əlaqəli siz nəsə istəyirsinizsə deyin. Bəli, mənim fikirlərimizə birinci mən özümü təqdim edeyim. Səid Bağırov. İlkin öncə Elvin bəy, uğurlu olsun proyektiniz. Mən Səid Bağırov olaraq University of Economics and Human Science in Warsaw. US, köhnə UFM, yəni son 2 illik adımız University of Economics and Human Science olaraq belə deyə də gedir və atam akreditə olmuş universitetdir, Varşavada yerləşir, yeni kampusa köçmüşü keçən oktyabrda. Həmin universitetin Azərbaycan üzrə qəbul şöbəsi rəhbəriyəm. Sizin dediklərinizə katılıram təbii ki, ümumi olaraq prosesdə bir son illər görürük ki, daha çox Polşa diqqət çəkir. Bunda səbəbləri var. Yəni, sizin səbəblərin bəzilərinə toxundunuz. Elə mən də həmin o səbəblərə yəni, əlavə olaraq bildirim ki, burada təbii ki, bir çoxumuz, yəni mən məsələn, xaricdə oxumuşam, tutaq ki, və o vaxt gedərkən mən deyək ki, hansı nüanslar mənim üçün maraqlı idi. Yəni, bu nüanslar heç vaxt dəyişmir, demək olar ki, tələbələr üçün. Yəni, mən də həmin tələbə vaxtında fikirləşirdim ki, Polşamı və yaxud da İngiltərəmi, Almaniyamı və s. Yəni, və seçim eləyəndə mən ilk öncə öz ixtisasıma görə seçim eləyirdim. Və ixtisasım, tutaq ki, mən əgər beynəlxalq münasibətlərdən gəlirəmsə, aşağı-yuxarı onun yaxşı olduğu yerə getməliyəm. Təbii ki, büdcəmə də baxmalıyam burada. Həm öz büdcəm, yəni ailə büdcəm, daha yaxşı daha yaxşı iş imkanı tapa biləcəyim ölkə və s. Bu günlərdə mən belə ki, biz ofis olaraq çoxlu tələbələrə xidmət göstəririk və belə deyək ki,
Nüanslar nelerdir? Niye bir talebe Porsche gitmek isteyir? Birincisi Porsche Almanya'dan mesela Almanya mülayiselese Almanya'dan bütçe bakımından çok uygundu, elverişliydi. Düz de Almanya'da devlet üniversiteleri pulsuz olabilir ama orada kabul olmak ve proses izlemek çetindi. Hatta kabul olsanız bile mesela Almanya'da diye ki siz hesabınızda bir 10 bin avroluk bir bütçe göstermelisiniz ki o Alman bankında olmalı. Düz de o sizin ödeniş pulunuzdur ama netice itibariyle siz o pulu önceden göstermez. Bu bir problem yaradır. Ve təhsil üçün artık təhsil el çatan olmalı. Aldı. Ve bütün insanlar maksimum Avrupa'da alır, Avrupa'da gidilir, Çinli gelir, Kanada'da alır. Bu global bir meseledir ve tersi her şeyi devamlı. Talebeler var mesela bu seminerde bakamazsın. Bunlar siz hamı düşünür ki ben nece bir stratejik yol kabul olabilirim, olabilirim. Seher Bey, arada bir ses gelip geliyor. Mesela IELTS istemesin. Biz bunların hamısını demek ki aşağı yukarı her artık olarak yaşayırız ve görürüz. Öyle mi? Deyelim ki birincisi maddi olarak uygun olmasıdır. İkincisi talebenin orada işleyebilmesidir. Ve hamısından daha önce elbette ki üniversiteler. Yani bir insan dediğim gibi bir üniversitede giderken orada ister istemez rating aktarır ama ratingden önce o özünün bütçesine bakar. Yani bu real bir artık meseledir ve bunu hiç kim böyle değil de eksini demir. Bizim çalıştığımız insanlar olsun ya da özümüz olsun ve talebeler olsun. Yani siz çok ratingli üniversite isteyebilirsiniz mesela İngiltere'de ama fakt olarak bütçe nedir yani? Yani hansı bütçeyle siz İngiltere'ye gidebilir? Yani tabii ki bütçe varsa Amerika'da olur, Kanada'da olur, İngiltere'de olur. Ona göre de Porsche hal-hazırda son illerde təhsil hakkını aşağı tutan ölkələrdən biriydi. Bunun səbəbi o demək deyil ki orada təhsil aşağıdır. Müəllim de bayağı qeyd etdi ki orada çok güclü üniversiteler var. Yani ve üniversiteler devamlı ciddi təhsil nazirliği olsun və ya da diğer qurumlar tarafından devamlı kontroldadırlar ve hansı ki keyfiyyət olarak yükselmeye çalışırlar. Məhz buna göre de sizin Porsche seçiminiz hiç de yanlış olmaz. Ve çünkü hem burada dediğim gibi indi bəyək maddi meseleleri saydık. Bunun əlavə viza meseleleri de var. Yani bu da önemlidir. Tələbə İtalya'dan qəbul olabilirler, təqaüd de qazanabilir ama viza almayabilirler. Yani bu tüm nüanslar var. Tabii ki İtalya'ya gedən tələbələr de çoxdur. Biz onu demirik, yoxdur. Ama biraz daha belə realist bakmağa çalışan tələbələr var ki, onlar mesela kısa yoldan artık bu işi həll edirlər, belə deyil de. Yani seçim olarak Porsche'a gelirler. Orada çok çətin universitetler var. Ümumiyyətlə, istənilən universitet yani oxumasan çətindir. Bəli, bəzilər mesela Bologna sistemi tətbiq edirlər bunlar. Mən ümumi Porsche Üniversiteler hakkında danışıram. Yəqin ki, səsim eşidilir bəy. Yəni, Bologna sistemidirsə, sizdə müəllim sizə qayıb limiti qoymaya bilər. Yaxud da üniversite sizə qayıb limiti qoymaya bilər. Amma bu o demək deyil də siz üniversiteye getməməlisiniz. Siz professorundan bunu task based eləyə bilərsiniz. Yəni, mövzuya görə danışa bilərsiniz. Paper yaza bilərsiniz. Yəni, imtihanı bu cür verə bilərsiniz. Prezentasiya hazırlaya bilərsiniz. Evdə də hazırlaya bilərsiniz bunu. Amma yəni, bunun hamısını normal qaydalar çərçivəsində edərsinizsə heç bir probleminiz olmaz. Hətta iş də tapıb işləyə də bilərsiniz paralel şəkildə. İndi ola bilsin mən biraz ümumi girdim müəllim. Amma konkret suallar üzərinə getsək indi bundan sonra daha yani sual cavab hissəsiz sonda olacaq. Deməli, siz niyə görə Porsche-nı seçirlər və seçmək daha uyğundur? Bu əlaqəli nüanslara toxundunuz. Burada belə deyək, bizim bu slaytla əlaqəli bir-iki məlumatı da biz paylaşaq. Deməli, beynəlxalq tolerantlıq olaraq, yəni Porsche universitetləri xarici tələbələri adətən yəni yaxşı qarşılayırlar. Yəni belə deyək də, bəzi ölkələr var ki, immigrantlara qarşı diskriminativ mövqe yani nümayiş elətdirirlər. Amma Polşada bu biraz
belediyede daha necə deyək, welcoming bir, yani qucaqlayıcı belediye yanaşma tərzi var. Bir çox Porsche təhsil müəssisəsində əcnəbilərə uyğunlaşdırmağa görə uyğunlaşmaları üçün kömək eləyən mərkəzlər də həmçinin mövcuddur. Adaptasiya Evet. proqramı kimi. Porsche Universitetinin təhsil almaq demək olar ki, yani sadəcə ders oxumaq değil. Yani orada bu adaptasiya proqramları veya mərkəzlər vasitəsilə Porsche halkı, yani gezmeye eğlenmeye seven bir milletti diye. Yani talebeleri gezdirirler müəyyən artık aktiviteler şeklinde Polşa müəyyən yerlerine, mədəni yerlerine, yani belə deyə də mədəniyyətlərini tanıtma məqsədi için. Yani bu baxımdan yani tolerantlıq nümayiş etdirirler. Deməli, Evet. həm... Aha, bəli. En ile yanaşma odur ve dediğiniz gibi yani burada bir daha böyle diyeyim diskriminatif mövqeler demiyorlar ki yoktu ve bundan başka siz qeyd eləmiş sordu ben de unuttum ve Schengen'in de yani vizası ümumiyyətlə Schengen zonasıdır ve sizin milli vizanız olacak yani milli viza sizin tələbə vizanız demektir. Hansı ki bir illik ola bilər, 6 aylık veya da siz oraya gittikten sonra bu oturma izni, karta pabuta dediğimiz belə deyik, karta da başvuru edebilirsiniz, oturma kartı alırsınız ve onunla siz artık istenilen ölkəyə, yani vizanızdan da gidebilirsiniz, istenilen Schengen ülkesine gezebilirsiniz. Belki de Polşanın özünde de müəyyən imtiyazlar elde edirsiniz, eğer kartı alırsınızsa. Beləməli, ben bunu nüans kimi qeyd edeyim sonrasında. Aha. Deməli, həmçinin təhsillə əlaqəli belə deyək, orada müxtəlif dərəcələr almaq olur. Yəni sadəcə bakalavr və ya magistr dərəcəsi deyil, doktorantura dərəcəsi deyil, həmçinin double degree də almaq olur. Yəni iki qat dərəcə. Bir eyni vaxtda iki universitet, məsələn İngiltərə universitetləri və ya Amerika universitetlərindən partner olan universitetlər var ki, müəyyən proqramlar çərçivəsində oxuyanda iki ölkənin dərəcəsini almaq olur eyni zamanda. Həmçinin Təhsil Nazirliyi də yəni bir çox Polşa Universitetinə belə deyə də ekvivalentliyi verir, yəni dənkliyi verir, Türkçədə belə deyirlər, yəni təsdiqləyir, yəni oranın təhsilini və deməli, yəni bəzi universitetlər Avropada, yəni daha doğrusu böyük əksəriyyəti 12 illik təhsil tələb edir bakalavr üçün, amma Polşada bu şəkildə deyim, məsələn, keçən dəfə İtaliya ilə əlaqəli bunu danışdıq ki, yəni orada 11 il oxumusunuz, yəni Azərbaycanda 12-ci ili gedib universitet kimi oxumaq olmalı, foundation olmalıdır, amma Polşada bu şərt deyil, 11 illik təhsili qəbul edir, yəni Azərbaycan üçün. Həmçinin IELTS TOEFL imtahanları, yəni düzdür, bu imtahanlar belə deyək də olmağı hər zaman yaxşıdır, çünki ən azından tələbənin dünya görüşünü artıran imtahanlardır və belə deyək, bu imtahanlar vasitəsilə tələbə dil yetərliliyini də göstərmiş olur və akademik proqramlarda daha necə deyək, rəqabətçil yanaşa bilir, amma yəni bəzi Polşa universitetləri bunu waive eləyə bilir. Yəni əgər tələbənin həqiqətən də yetəri qədər dil biliyi varsa, onu nümayiş elətdirə bilirsə, bəzi universitetlər özləri də imtahan edirlər. O zaman IELTS və ya TOEFL sənədi vermək şərt olmur. Düzdür, bəzi proqramlar var ki, dövlət proqramları kimi, təqaüd proqramları kimi, burada şərt istəyirlər, amma universitetə birbaşa qəbulda həmişə məcburi deyil. Bununla əlaqəli nəsə demək istəyirsiniz, Sərbəy? Mən düşünürəm ki, o təqaüd məsələləri biraz növbəti slaytlarda o mövzuya Aha. yaxın toxunacaq. Mən öz qeydlərimi Yok. eləyəcəm. Ən azından bizim universitetin tətbiq etdiyi platformanı və s. Tələbələrin, dinləyicilərin deyək ki, belə deyək də diqqətini çatdıraraq. O zaman yani dil biliyinə əlaqəli edirdik. Onu yoxlanması, interview olunur falan. Dil biliyinə əlaqəli isə məsələn belə deyək də bir çox universitet əsasən də bu son 6 ayda yəni mən deyərdim pandemiyaya görə dil biliyinə bağlı məsələn xüsusilə IELTS olsun, TOEFL olsun yoxdursa onun yolunu necə əlirlər? Yəni biz yenə məsələn biz universitet olaraq yenə də sizə qəbul verə bilirik. Şərti qəbul veririk. Rəsmi də hətta siz ödənişiniz deyirsiniz, visa letter də veririk biz sizə. Ama şartımız olduğu için İngiliz dilinden bağlı condition koyuyoruz, şart koyuyoruz. O şartı, o sənədi imza çekirsiniz siz. Orada yazılır. Siz oraya gedene kadar, mesela oktyabrın axırına kadar, 30'una kadar, mesela gedene kadar
IELTS'ı, TOEFL'ı veya da diğer beynəlxalq kabul edilen sənədleri aparırsınızsa, hansı ingilisinə bağlı. Siz orada o sənədi verməklə, qeydiyyatda keçməklə, onunla da heç bir imtihan vermirsiniz. Ama yox, o sənədi biz yoxdursa, biz yenə də sizə şans tanıyırıq. Biz universitet olarak sizi imtihan edəcəyik. İngilis dil imtihanı. Edək ki, bir qrammatika əsaslı, sonra isə bir interview formatlı, iki hissəli və yaxud da bəzən bir hissəli imtihan olunursunuz. Bu imtihanı keçirsinizsə, direkt başlayırsınız öz ixtisasınızı oxumağa. Yəni, nəyə qəbul olmuşsunuzsa, hansı ixtisas qəbul olmuşsunuzsa, onu da oxuyursunuz. Yox kəsilirsinizsə, 6 aylık biz sizə foundation təklif edirik. Təbii ki, bu, məsələn, bizim universitet bu ödənişlidir, diğer universitetler ödənişlidir. Yəni, format budur. Ve o yani normal real intermediate, yani B2 seviyesinde olan bir talebe demek olacak o imtihanlarını geçirirler. Tabii ki kesilenler olur. Çok az sayıda olur. O da artık talebenin arkayınçılığı olabilir veya da bazıları çok böyle sade primitif şeye göre kesilirler. Mesela imtihanı gecikmeyle, mesela ne bileyim yadından çıkartmakla ki bu artık başka mevzuda da böyle değil. Yani mesela bizim üniversitede format budur müəllim. Yani ve bunu birçok özel üniversiteden 90% bunu tətbiq edirlər Deməli, bir diğer üniversite təhsili müddətidir. Yani bakalavr olarak hardasa 3 il təhsil müddəti var Polşada. Ve eğer foundation okuyursa bu müddət 3 il yarım veya 4 ilə qədər uzana bilər. Bəli, müəllim. Bir nüansda mən deyim sözünüzə əlavə. Məsələn, bizdə bütün ixtisaslar 3 ildir bakalavrda. Amma kompüter elmləri, yəni kompüter engineering ixtisası 3 il yarım hesablanır bizdə. Magistr təhsili isə 1 il, 2 il il. yarım və 2 illik olmaq üzrə. Aha. Bəli, əsasən yəni normal məsələn yenə deyirəm, mən misalı daha çox özüm universitetimizdən verirəm. Çünki ən yəni hal-hazırda hər şey içindəyəm o mövzuların. Aha. Yəni mən ən daha dəqiq olsun deyə. Məsələn bizdə 2 ildir bütün magistr ixtisasları. Təbii ki ola bilər məsələn kliniki psixologiyada bu bəzən 3 semestr və yaxud da 3 semestrdə bir semestr praktika vesaire meseleler olabilir. Doktorantura üzere de 3 illikdir. Yani birçok ülkelerde 4 il olur. Adeten 4 il, 5 il olan ülkelerde var. Ama adeten Polşa'da doktorantura 3 il nezarda tutulur. Bir Evet. diğer sebebi, yani niye göre Polşa'da okumak istiyorum? Yani mezuniyet sonrası iş imkanı verir. 2 il Polşa'da kanunu işleyebilirsiniz. Yaşama hakkı verir aynı zamanda. Ondan sonra eğer istesiniz bu karda müraciət edip daimi oturum izni de almak olar. Enil. Bu Avrupa her bir ölçesine aittir. Aynı zamanda da part-time iş icazası verir təhsil müddəti ərzində. Təhsil günlerinde, qeyri təhsil günlerinde de yani daha artık işleyebilirsiniz. Deməli, tələbə mübadilə proqramlarından da istifadə eləmək olur Polşa universitetlerinde ve diğer universitetlerden. Aha. Əsasən tələbə müəllimə proqramı bizə çox sual verirlər müəllim bu Erasmus-la bağlı. Bəli. Aha. Yəni bu hətta olur məsələn tələbə həqiqətən Erasmus var mı deyə məsələn müraciət. Yəni var. Demək olar ki bütün universitetlərin Erasmus proqramları var. Erasmus yəni bəzən biraz belə deyək də mənim gördüyüm tələbələr tərəfindən yəni şey yanlış olan nədir? Deyir ki əgər Erasmus varsa mən 100% Erasmus-a gedəcəm. Burada təbii ki haqqınız var, gedə bilərsiniz universitetin daxilində. Amma burada bir yarışma var. Yəni sizin oradakı Rəqabət. balınıza görə, ortalamanıza görə siz müraciət edirsiniz. Erasmus oradakı departamenta, universitetin tərkibində Erasmus departamentlar var da belə deyək. Həmin o departamentə müraciət edirsiniz ki, siz mənim qiymətim orada məsələn 100 üzərindən 90'dır və yaxud 85 üzərindir. Bu mənim belə hədəflərim və s. Mən istərdim ki, məsələn, Almanya'da X bir universitetdə Erasmus edeyim 6 aylık. Yəni Erasmus maraqlı bir proqramdır. Belə deyək də, mübadilə proqramıdır. Siz başqa ölkə görmək imkanı öz üçün yaradırsınız. Həmçinin orada təqaüdlü şəkildə oxuyursunuz. Məsələn, Almanya'da oxuyursunuzsa 6 ay, 3 ay, belə deyək də, semestrə görə deyək. Əgər ortalama 5 ay götürsək, siz eyni zamanda təqaüdlü təmin olunursunuz, əgər o proqramı keçirsinizsə. Yəni,
Kısa olarak Erasmus edebilirsiniz. İstənilən Porsche Üniversitesi'nde demek olur ki 90% bu var. Sadece kıymetleriniz yüksek olmalıdır ki siz seçilebilirsiniz o programı. Yani akademik göstericilere bakarak, yani rekabet formasındadır. Seçim şeklinde olur. Erasmus ve Sokrates programlar var. Bu iki dəyişim programlar vasitəsində Avropanın bir neçə ölkəsində, yəni hansı ki bu programa daxildir, ödənişsiz təhsil alma imkanı olur. Bununla əlavə vizasız səyahət imkanı da var Şengen ölkələrində, bayaq sizin də qeyd elədiyiniz kimi səlbə. Yəni əgər milli viza ilə biz Avropada, yəni oturmuşsa belə deyə də deyilir. Yəni yaşayırsa, yəni təhsil, qeyri təhsil müddətlərində həmçinin Avropanın başqa bölgələrinə də gəzinti təşkil edə bilər və ya seminar və konferans varsa, heç bir vizaya müraciət eləmədən birbaşa həmin konferans, seminar olan bölgəyə gedib eventdə iştirak edib geri qayıda edə bilər. Bundan əlavə ingilis və polyak dilləri, belə deyək də, iki dildə təhsil keçilir. Əsas polyak dilidir, sonra da ingilis dili. Yəni polyak dilində oxumaq istəyənlər, yəni onun ötürü biz bu proqramın sonunda yəni həmçinin videoda rekord olunur deyə, yəni kommentlərdə də kimsə e-mailini yazsa və hədiyyə kimi, yəni polyak dilini öyrənməklə əlaqəli bir neçə kitab hədiyyə edəcəyik. İstəyənlər yəni müraciət edə bilər. E-maillə biz göndərə bilərik onlara və ya link şəklində atarıq. Deməli, qiymətləri də həmçinin bayaq dediyimiz kimi, yəni sərfəli də Avropanın digər ölkələrindən nəzərən, yəni 1500-2000 avro səviyyəsində, 4000 avroya qədər, yəni universitetlər var müxtəlif formalarda. Vizanın asanlığını qeyd elədiniz bayaq. CV-nə əlaqəlidir, yəni bunu deyə bilərik ki, yəni xaricdə təhsil alan bir tələbə üçün, yəni CV-sində həmin o sadəcə universitetdə oxuduğu, yəni oxuduğu universitet yox, ondan əlavə keçdiyi internship təcrübə proqramları və ya Erasmus kimi təqaüd proqramları, orada işləyibsə, oradakı iş təcrübəsi, bunların hamısı olan CV-sini bir növ qabardır, yəni employer işçilərə daha yüksək göstərir. Bəli. Mən burada bir qeyd əlavə edeyim. Demək bu yaxşı qeyd elədi o CV-də. Belə deyə də mən vizanı CV-dən öncə vizaya qayıdım. O viza təbii ki belə deyə də standartdır. Sənə 12 ədəd sənəd var. O toplu sənədlər toplanmalı. Çətin sənədlər deyil. Onun azı bir 30-40% zaten universitetin sizə verəcəyi sənədlərdir. Qəbul alacağın universitetin sənədləri. Bunu siz lap sonda əlavə edərik danışaraq viza haqqında. Və yaxud da başqa bir seminarda siz əlavə edərsiniz, o sizin öz işinizdir. CV-də, baxın, siz indi bir çox gənclər indiki halda hamısı yəqin növbəti oktyabr, bir il sonra üçün nəzərdə tutular. Məhz ona görə də dostlar, siz CV-nizi həqiqətən, belə deyək də, ciddi inkişaf etdirməlisiniz. Yəni, siz təqaüd almaq istəyirsinizsə, təqaüdlərə başvurmaq istəyirsinizsə, qarşı tərəf, yəni təqaüd verən tərəf sizin həm universitetdən qəbulunuzu, həm ortalama balınızı, IELTS-ınızı eyni zamanda sizin gördüyünüz işlərdən, nə bilim, CV üzərindən olsun, motivation letter üzərindən olsun, bunlara baxacaqlar. Yəni, bəzən olur, mən real praktikadan deyir ki, məsələn, mənim ortalamam 90-dır, IELTS-im 6-5-dir və yaxud da 7-5-dir. Mən niyə, məsələn, bu dokumenta qayıtdan taxçıya kəsildim? Yəni, belə deyir. Məsələn, fizikadan niyə kəsildim? Burada səbəblər müxtəlif ola bilər. Yəni, hökuman deyil ki, ola bilsin ortalaması 6, sizdən aşağı olan, ayatısı 6-5 olan o təqaüdü qazanır. Niyə? Çünki onun ya servisində önəmli bir şeylər olur və yaxud da həqiqətən motivation letterində o inandıra bilib özünü. Yəni, qarşı tərəfi inandıra bilib. Bu, siz ortalaman var, hayatın var, 100% təqaüd alacaq. Belə şey yoxdur. Bunu sizə heç bir şirkət deyə bilməz. Yəni, mən şəxsi təcrübəmlə deyirəm, Elvin bəy də yəni bu eyni fikirdə. Yəni o olur bəzən, hə 6-5 olsun, nə bilim, bu ortalama nəsə 100% təqaüd verəcək. Yəni siz bu kimi məsələlərə çox arxayın olun. Yəni belə deyək, siz öz üzərinizə düşəni eləyin, başvurularınızı eləyin. Yəni də bütün təqaüdlərə başvuru eləyin. İnşallah ki cavablar müsbət olaraq sizə çıxar.
Biz də qatılırıq sizin fikrinizə, çünki biz həmçinin xaricdə təhsillə əlaqəli ümumi bir seminar verdik. Yəni adı da bu şəkildədir videonun. Orada da yəni belə deyə də bildirildi ki, yəni admission team, yəni qəbul heyəti özü ümumi formada belə deyə qəbul verir. Yəni bir dənə kriteriyaya əsasən, məsələn GPA-dir, ortalama qiymət və ya IELTS-dir və ya GRE-dir. Bu kimi imtahanlara görə yox, bunların hamısının toplam ümumi dəyəri var. Məsələn, motivasiya məktubu, CV-sini qeyd edərsiniz, sosial aktivitələr, idman. Yəni bunların hamısına ortaq bir qiymət qoyurlar və deyirlər ki, məsələn, bunda toplam dəyər oldu, məsələn, 50, o birində 70. Yəni bu şəkildə özlərin daxili belə deyə də kriteriyalar var. Ona görə ballandırma sistemi var. Yəni sırf GPA-ya görə olmur. Düzdür. Yəni biz yəni onu başqa bir seminarda demişdik. Burada da qeyd eləyəsi olduq. Deməli, Polşada təhsil sistemini əlaqəli danışmaq belə deyə də istəyərdik. Deməli, ölkədəki dövlət və özəl universitetlərin Avropa standartlarına uyğun və ya bu standartlara demək olar ki, yaxın fəaliyyət göstərməsi Polşanın Avropaya inteqrasiya yolunda belə deyə də yəni onları bu yolda daha da sürətləndirir. Çünki təhsil də eyni zamanda digər ölkələrindən bir yerdə rəqabətçi şəkildə inkişaf eləmək məcburiyyətində qalır. Həmçinin alimlər arasındakı belə deyə də exchange, mübadilə proqramları, yəni bunlar hamısı təhsilə birbaşa təsir göstərir. Bu belə deyə də ilk 500-ə daxil olan Polşanın səhv eləmirəmsə iki universiteti var, mən yadımda qalan cəhətindən. Yəni biri University of Warsaw olmalıdır. Yəni bu haqda mənim siz dəqiq məlumat bilirsiniz. Yəni ilk 500-də Varşava Universiteti biri, ikincisi Siz ya devam edin. aha Bəli. Biri aha Varşavskidir, hı. diğeri de Politeknik'tir. Varşavski Politekniği. Ve onlardan hiç geri kalmayan Krakow var. Yani Technical University. Yani bu üç lükmen diyerdim. Yani devlet tarafından, devlet üniversiteleri ve çok köklü telefon, şey diyeyim, Aha. üniversiteler olduğuna göre. Tabii ki akademik heyeti olsun. Bir de böyle değil. De, bakın. Hala ki dünya reytingi, ben böyle diyeyim de. Mənə görə, Muhtəlif. mənim fikrimə görə deyirəm şəxs. Ve fikrim budur ki, aslında daha çok böyle dedi, üniversitelerin sanki yaşlarına fikir verirler. Yani burada aslında yaş o değil. Yani burada ne de mesela? Burada akademik heyet meselesi var. Ve reytingde qabağa çıkmanın en önemli şeylerden biri, kriterlerden biri odur ki, orada qəbul olan tələbələr değil. Bu akademik, üniversitenin profesör müəllim heyetinin verdiği beynəlxalq Araştırmalar. ve Aha. araştırma böyle de jurnallarda verdiği Re, məqalələrdən asılı olur. aha, Rating. referanslar. Ne kadar referans olur bu Bəli, arada? bəli. Mesela tutaq ki, deyici Varşavskinin 500 müəllim heyəti var. Hərəsi bir dənə məqalə verəndir beynəlxalq bir jurnalda. Artık bu indekslənir ve bunlar belə hesablanır. Yani o başka bir hesablanması yoktur. Bəzi ama private mesela özel araştırma ve şeyler merkezler var ki, üniversiteleri araştırır. Görürsen ki orada tamam başka var yani. Şey, vəziyyət var yani. Bu söhbət Porsche'dan gelmir. Ümumiyyətlər yani şeyden gelir. Böyle deyil. Yani təhsilin reytingləşdirilməsindən gelir. Böyle yani qiymətləndirmə açığı standartdır. Artıq standartlaşır. Çünkü Azərbaycanda da eyni böyle deyil. Kredi sistemleri tətbiq olunur. Mesela 120'den bakalavrda 120'den yukarı o ki, olmalıdır minimum mesela de ki kreditler master'da hepsinin hatta bizde Azerbaycan'da bir ara daha çok iyiydi ki ders sayı çok iyiydi mesela 48 ders sayı vardı bizde bilmem indi en son necədir Azerbaycan'da ama yani ben gördüğüm kadarıyla bir 40 üzere yine var ders sayı. Yani burada hani saatleri azaldılar ve eğer bu kıymetlendirme böyle dedi bu yüzden kredi ki meseleler var. Görürsen ki saatleri artırıp bir ders daha çok önemli olan dersleri saklıyorlar mesela gelir. Son vaxtlar biz ki bunu görürük. Bilmem siz fikir vermişsiniz yoksa yok. Bazı dersler artık şeyden çıkıyor. Yani de ki ehemmiyetini yitiriyoruz. İndiki dövrünün bazar iqtisadiyyatına yaklaştığında veyahut da böyle deyilir iş ofislerin de böyle deyilir şey desek biraz geniş mənada İş ofislerin ne dünyasında. istediği Belki iş Aha. dünyasında ne istediği üzerine
istəyirlər ki, dərslər ortaya qoysunlar. Yəni tələb təklif belə dedik iqtisadiyyat məsələsində. Məsələn mən hər zaman deyirəm, bir dəfə bir ixtisas vardı İngiltərədə. Deməli necə idi? How to make a business with China. Belə bir ixtisas var idi. İnanırsınız, yəni bir il bunu oxuyursan. Bəli, bəli. Hətta yani Google'da araştıranda Tim Weird Majors, yani University Majors yazanda, ha. Yani Harry Potter'ın böyle şeyi var, yani ayrıca kursu var. Yani onu keçirsiz, master üzere mesela Harry Potter'ı görmüşüm. Artık böyle, bu bizde indi bu, hala bize bu fikirler biraz gezgeldi. Hem valideynlerimiz olsun, hem talebelerimiz olsun. Çünkü bizim bizde bu mühüttü de, yani mühüt budur, hala ki biz bunu görebiliriz. Ya bir çeşit süratli nikah edilir. Xarici təhsil olsun, seminarlar olsun. Artıq bu özü böyük bir bazadır tələbələr üçün. Məsələn, mən 2011-ci ildə də ki, məsələn, özümə götürəm və ya siz özünüzdən götürəndə o vaxtlar, yəni universitet tapmaq, universitetlə əlaqəyə keçmək, zəhin vurmaq, yəni neçə günlər çəkərdi. İndi Almanlar da daha da şey olur. Çünki ölkə artıq tələb edir. Çox adam artıq xaricə gedir və Almaniya olsun, Polşa olsun bilir ki, bu ölkə artıq magistra, məsələn, ciddi mənada şey verir, həvəs maraq var və gəlirlər də. Ona görə diqqət ayırır ölkəyə. İndi bu tələbələrimiz də olan, hansı ki bizə qoşulurlar bu günləri, onlar da məsələn, indən öyrənmələri əslində çox maraqlıdır və onlar üçün ciddi bir, belə deyək də, ön aşama olacaq. Düşünürəm ki, siz də bu yolda onlara ciddi kömək edəcəksiniz, hansı ki öz qərarlarını verəcəklər. İnşallah. Deməli, birinci semestr üzrə dərslər belə deyə Poş Universitetlərində oktyabrdan başlayır adətən. İkinci semestrdə isə fevral ayından başlayır. Bu nə qədər, yəni düzdür, o yan bu yan ola bilər 10 gün, 15 gün. Həmçinin pandemiya ilə əlaqəli müəyyən bir dəyişikliklər də tətbiq olmuş ola bilər. Amma adətən oktyabr ilk semestr və ikinci semestr fevral ayında yəni başlayır. Qiymətləndirmə 5 ballıq sistemə əsasən müəyyən olunur. Həmçinin yəni universitetlər oktyabrın ilk həftəsi açıldığı üçün ən gec 1 oktyabrda Polşada olmaq yəni məcburiyyəti var ki, buradan vizanı alıb ona görə. Bəli, bir nüans deyim mən sizə. Belə deyə də bu son bu vəziyyətə görə 6 yəni martda da indi də bizdə məsələn elədik. Dərslər təkcə oktyabrın bizdə bəli 15-i başlayır normalda. Əslində Avropada, yəni bir çox ölkədə dərslər oktyabrın 15-dən sonra başlayır. Və orientation week-lər, nə bilim, də tanışlıq həftələri falan olur bu oktyabrın axırına qədər. Artıq ondan sonra dərslər başlayır. Və burada biz məsələn bu illəri noyabrın 15-də qədər tələbəmizin gəlib çıxa biləcəyinə dair bir sənəd verəcəyik. Yəni səfirliyə ki, ola bilsin ki, tələbəyə siz gec viza verərsiniz, narahat olarsınız ki, bizim dərslər başlayır, tələbə gəlməz, ona atqaz verərsiniz, elə bir şey etməyin. Və bunu bir çox universitet edir artıq pandemiyaya görə ki, tələbə, məsələn, biz verəcəyik. Noyabrın 15-nə qədər sənəd verəcəyik ki, tələbəmizə, səfirliyə də həmçinin ki, ki, baxın, bu tələbə noyabrın 15-nə qədər bizim universitetə gəlib çıxa bilər. Deməli, Polşada Balonya sistemi üzrə kreditlər tətbiq olunur, bunu da bayaq bildirdi, ona görə üstündə durmayacaq. Bakalavr təhsili dediyimiz kimi 3 il olur və burada yəni, adətən illik 2000-dən 4000 avroya qədər, yəni bəzən biraz aşağı, biraz yuxarıda ola bilər, təhsil haqqı tələb olunur və müəyyən təqaüzlərlə bu məbləğ aşağı düşə bilər və ümumiyyətlə istənilməz. Yəni təqaüd haqqında Vəfi Sərbəy dediyi kimi yəni irəlidə məlumat verəcək. Burada deməli bizdən tələb olunan attestat, IELTS balı əgər varsa 6 bal olmağa arzu olunandır. Bir də pasport, yəni əsas bu 3 sənəd üzərindən başlanılır. Sonra da motivasiya məktubu, rekomendasiya məktubları bunların üzərindən davam olunur bakalavr təhsil üçün müraciətdə. Yəni bizim 11 illik məktəbi qəbul edir Polşa universitetləri, əsas məsələ budur. Tibb təhsili üçün Polşada iki belə deyək, universitet tibb proqramını ingilis dilində tətbiq edir. Varşava Universiteti ilə Jagiellonian Universiteti.
Orada ileri təhsil haqqı, yəni 11 min avrodan başlayır. Yəni artıq ixtisasa görə dəyişir. IELTS isə yenə də eyni şəkildə 6 bal üzərindən. Bir də universitetdə tibb imtahanı tələb olunur. Həmin universitetə gedəndə tibb imtahanı olmalıdır. Məsələn, bu Amerikada birbaşa və ya Amerika və Kanada birbaşa tibb universitetinə qəbul olma olmur. Ən azı 3 illik, 4 illik bakalavr təhsil alandan sonra tibbə müraciət etmək. Amma Polşada bu şəkildə deyil, birbaşa qəbul almaq olur. Həmçinin Polşa universitetləri Amerikada da, yəni bu iki adını saydığımız universitet Amerika və Kanada akkreditasiya olduğu üçün, yəni həmin bu təhsili bitirdikdən sonra 2 ildə orada oxuyaraq, artıq Amerikada və ya Kanadada həkim kimi də yəni işe başlaya bilərlər. Bir de orada tabii ki o 2 illik müddətin sonunda okuyandan sonra USMLE imtihanı Amerika'da veya Kanada'da MCAT imtihanı verdikten sonra orada həkim kimi iş sahasına başlaya bilərlər. Magister dərəcəsiyle əlaqəli de, yani burada da bakalavr diplomu tələb olunur. Yani bayağı da, yani onu demedim, yani ikisini eyni vaxtda deyilir. Əgər bakalavrı tam bitirməmişdirsə, son semestrdir və ya ilin ortasında istəyir müraciət edir və ya orta məktəbi tam bitirməmişdirsə, o zaman məktəbdən bir arayış almaq lazımdır ki, bəs bu tələbə 11-ci sinifdir, transkriptdir, yəni həmin vaxta qədər olan transkriptdir, qiymətləri budur, ortalaması budur. Bununla əlaqəli bir sənə daha çox universitetdən və orta məktəbdən artıq hansını okuyursa müvafiq olaraq. Onu yani müraciət zamanı qəbul eləmək olar. Yani şərt o deyil ki, bakalar diplomu alınmış olsun. Yani ola bilər bir yıl sonra müraciət edirsiniz de diploma almışsınız, o zaman diplomla müraciət edirsiniz. Ama hal-hazırda oxu yok ya müraciət olunursa, o zaman müraciət zamanı yani belə bir arayış istənilir. IELTS 6 bal olmağı yenə də burada arzu olunan haldır. Bəzi proqramlar, məsələn, MBA üçün isə CMAT imtahanı tələb oluna bilər. Bəzi proqramlar üzrə o da yəni böyük əksəriyyəti təşkil eləmədiyi üçün biz ona dəyməyəcəyik. Həmçinin Polşada təhsilin dili ingilis dili və polyak dili olduğu üçün orada biz belə deyək, polyak dili və ingilis dili kursu da götürə bilərik. Həmçinin foundation imkanı da var orada, həm polyak, həm ingilis dili üçün. Və digər ölkələrə nəzərən çox-çox aşağı olduğu üçün qiymətləri bizə belə deyək, bu şəkildə daha asan olmuş olur. Yəni Polşada təhsil almaq. Çünki yəni bir var İngiltərədə ingilis dili kursu götürəsiz, 3 qat daha artıq pul verəsiz. Bir də var Polşada. Yəni həmçinin Pathway proqramı kimi bunu belə deyək, istifadə edilmək olar. Burada biz universitet ranking sıraması belə deyək, bir yerdən çap eləmişdik, səhv eləmirəmsə Webometrics saytında. Amma burada da bayaq Səid Bey dediyi kimi, yəni rankingləri müxtəlif meyarlara görə hazırlayırlar, müxtəlif qurumlar. Məsələn, ən məşhurlarından Times Education var və ya QS World Ranking var. Veya Çin'in Şanghai Ranking diye teşkilat var. Bunlar her birisinin müeyyen bir yer var. Bakıyorsunuz ki mesela burada 10. yerde olan üniversite orada 30. yerdedir. Böyle farklı nüanslar olur. O da bayağı değilen malumatlara göre. Yani biri daha çok beynəlxalq tələbələrin çoxluğunu nəzərə alır. Biri akademik heyətin belə deyək, araşdırmalarına verilən məlumatlara daha çox üstünlük verir. Kime çok referans verilip, kimler çok referans verip, yani bu kimi məlumatlara göre müxtəlif formalarda ola bilər. Yani ona göre yani belə deyək de ilk 10 universiteti, daha doğrusu ilk 12 universitetini biz burada yayınlamışıq. Burada yani belə deyək de yerleri dəyişə bilər bəlkə bəzi siyahılarda, ama aşağı yuxarı ilk 12-də olan universitetler bunlardır. Adlarını artıq isteyenler screenshot ederek veya videonu dayandırarak da bakabilirler. İndi keçək esas mesele yani adım adım yani Polşada təhsil yani ne demeli bu necə hardan başlayırıq, harda bitiririk, ne de esas meseleler bunlarla alakalı bazı məlumatlara belə deyək ilkin olarak. Ben istiyorsam Deməli bu slide ile ben
baştan danışırım. Aha, Yani sonra. Aha. tabii siz men Aha, alabilirsiniz. siz danışın da. Eğer demeli belediyede bu kimlere şamil edilir? Aslında Belgrad'da qeyd olundu. 11. sınıflara, həmçinin bakalavra bitirmişlere, həmçinin magistrı bitirmişlere. Yani burada gedir demek 11'ler bakalavra, bakalavralar magistra, magistralar doktorantura. Yani böyle bir hamı için el çatandı. Sadece müəyyən şartlar çerçevesinde. Veya da müəllim qeyd edildi ki, 11. sınıflar demek atestatdır əsas, xarici pasportdur, dil sertifikatıdır. Bu 11. sınıfa girmek istiyor. Diğer yan sənədler müəllimine qeyd edilmirəm. Bunlar onsuz da her 11. Aha. sınıfa dəyişebilir ve standart olabilir. Mesela bakalavrda da bildiğimiz gibi sizin bakalavrı eğer bitirmemişsiniz de üniversiteyi. Üniversitede okuduğunuza dair arayış həmin günə qədər, həmin semestre qədər olan qiymətləriniz, sonra dil sertifikatı varsa, bəziləri tələb kimidir, bəziləri biz deyən kimi, məsələn, imtihan olunursunuz, sonra ya Skype interview olursunuz, bu dili yoxlamaq üçün, ingilisini yoxlamaq üçün. Yenə də xarici pasport, foto şəkil, motivation letter, referans letter bunlardır. İndi doktorantura isə bu biraz daha genişdir. Yəni orada artıq sizin araşdırma mövzunuz, paperlarınız, məqaləniz vesaire əlavə olunur. Magistrın diğer sənədlərini. Belə. Yani burada düşünürüm ki, bu ümumi bir anlayışdır. Yəqin onu çıxı qeyd eləmişsiniz. Daha spesifik isə ki, indi məsələn, diğer məsələlərdir. Məsələn, müraciət tarixləri. Boş universitetler demək olar ki, ildə iki dəfə qəbul olabilir. Biri oktyabr üçün, biri mart üçün semestrlər nəzərdə tuturam. Müraciət məsələn başlayır, tutaq ki, yəni belə deyək, apreldən başlayır, sentyabrın da ki, 15-nə qədər qəbul apara bilən universitetlər var. Bu söhbət oktyabrda oxumaq üçün. Amma biz həmişə təşviq edirik ki, daha erkən müraciət edin ki, çünki viza məsələləri var. Yəni siz qəbul ola bilərsiniz universitetə, pulunuzu da ödəyə bilərsiniz universitetə, amma viza da almaya bilərsiniz. Ona görə də burada vizanın da gecikməmək lazımdır vizaya. Necə deyirlər, burada artıq hər şey nəzərə almaq lazımdır. Yəni bu prosesi bir-bir aparmaq lazım. Belə bilin ki, müraciət tarixləri oktyabr üçün, oktyabr üçün. Aprelin deyək ki, 15-dən sentyabr 15-nə kimi. Təbii ki, burada bəzi universitetlərin qəbulu tez dayanır, bəziləri isə davam edirlər. Bəzi universitetlərdə müxtəlif şeylər var, deadline'lar. İndi onlardan bir ikisini deyim, yəni yəqin ki link description atarıq bu müraciət tarixlərini. Onsuz hər universitetin öz saytından baxmaq daha uyğundur, çünki hər il dəyişə bilər. Məsələn, Varşava Texnoloji Universiteti 31 iyula qədər yəni müraciət qəbul edir. Avropa Texnoloji Universiteti isə 15 avqusta qədər. Elə universitet var, məsələn, Kozminsk Universiteti apreldə dayandırır müraciətlərini. Yəni, və ya elə universitet də var, Səhər bəy dediyi kimi, yəni çoxu Polşa universitetlərinin sentyabra qədər, sentyabr 15-nə qədər müraciətləri daxil edir. Sadəcə vizaya fikir vermək lazımdır. Buyurun, müəllim. Bu oktyabr üçün olandı. Həmçində martda getmək istəyirsinizsə, siz artıq elə noyabrda artıq müraciət eləməlisiniz. Noyabr dekabr aylarında müraciət eləməlisiniz ki, universitet sizi bu prosesləri bitirəsiniz və belə deyək də martda artıq vizanızı alıb getmiş olasınız. Mənim keçirəm sənədləşmə prosesinə. Burada sənədləşmə dediyimiz məsələlər yenidən, yəni siz əgər bakalavra gələcəksinizsə, magistra gedəcəksinizsə, fərq etməz. Proses standartdır. Yəni siz artıq bilməlisiniz ki, sizə hansı sənədlər lazımdır. Ki o sənədləri biz bəyi yuxarıda saydıq. Əlavədən elmi mənliyəqin sizə siyahı da göndərəcəklər hansı ki nələr lazımdır. Yəni bilirsiniz necə, hal-hazırda bizə müraciət var ki, mən çox təcili Səhid bəy də yəqin internetlə əlaqəli müəyyən problemlər çıxdı. Yəni belə deyək, qəbul üçün lazım olan sənədlər bir daha xülasə kimi desək, yəni bir diplom və ya atestat lazım olur. Pasportumuz, CV-miz hazır olmalıdır. Müraciət zamanı ingilis dilində motivasiya məktubu. Bir də yəni referans məktubları iki ədəd. Bir də dil sertifikatımız varsa, ingilis dilini bilməyimiz haqqında
Bak'ta bir senet, yani IELTS olabilir, TOEFL, Duolingo veya BB sertifikatı. Bunlarla da yani eğer Polyak dilinde hiç olmasa A2 seviyesinde de bilirse bunu göstermiş olmalısınız. Yani hem təqaüd almalısınız hem de üniversitenin size kabul vermeyene daha çok üstünlük verecek. Seyit Bey, kaydana kadar yani yeniden koşulana kadar biz devam edelim o zaman. Deməli, ilkin olarak sənədlər yani verilməlidir bizə, yani veya universitetin qəbul şöbəsinə. Aha, Səid bəy. Deməli, təhsil müəssisəsinə getməzdən əvvəl və sonra yani nələr eləmək lazımdır? Bunlara da yani bir toxunaq deyərdim. Deməli, birinci viza məsələsi həll olunmalıdır. Həmçinin o bütün sənədləşmə işləri tamamlanmış olmalıdır ki, yəni hələ ki Azərbaycandan çıxmazdan əvvəl yəni olan belə deyək də məlumatları deyirik. Həmçinin tələbə peşə istiqamətinə analizi, yəni fərdi yəni istəkləri üçün nə istəyir, maliyyə imkanlarına uyğun olub-olmaması. Bunlar hamısı yəni ümumi olaraq araşdırılandan sonra, universitetə müraciət ediləndən sonra nələr eləmək lazımdır. Yəni bunlar haqqında məlumat vermək istəyirdi. Polşaya təhsil almaq üçün getmə zamanı yəni bəzi təşkilati işlər var ki, bunları yəni həll eləmək lazımdır. Tərcümə işləri ola bilər burada notariat qaydada. Səid bəy, qoşulmusunuz yoxsa? Deməli, bütün işlər belə deyə də həll olundu və vizaya müraciət olundu. Ondan sonra artıq Polşaya gəlmək, yəni gələndən sonra neynəmək lazımdır? Yataqxana filan müraciətlərindən sonra. Artıq burada tələbələrin yerləşdirilməsi ilə əlaqəli müəyyən bir belə deyə də mərkəz vasitəsilə bu tələbələrin yerləşdirilməsinə kömək eləmək lazımdır. Yataqxana ola bilər və ya yataqxana yoxdursa indi biz yəqin ki linkdə atacaq müəyyən belə deyək saytlar var ki orada tələbələr ev axtarışını oradan edirlər adətən daha münasib qiymətlər olduğu üçün. Həmçinin yəni ali məktəbə yəni və yataqxanada da problem yoxdur amma universitetə universitet üzərindən belə deyək, başqa bir yerdən müraciət olunursa, o zaman marşrutları yəni tanıtmaq, oradakı belə deyək, nümayəndələr vasitəsilə bu kimi məlumatlar yəni bu kimi hallarda biz kömək eləməyə çalışırıq öz tələbələrimizə. deməli müəyyən hostellər ola bilər, qala biləcəyimi və ya tələbə evləri dediyimiz yerlər ola bilər ki, bu kimi yerlərdə də bizə kömək eləyə bilərlər. Adaptasiya proqramları vasitəsilə, həmçinin kurslar vasitəsilə bizə yəni hardan marşrutlar qalxır, neçə hansı saatlarda və ya dəqiqələrlə dəqiq vaxtların bildirməklə bu şəkildə bizə yəni məlumat verən müəyyən mərkəzlər var hər bir universitetin nəzdində. Deməli bu mərkəzlər vasitəsilə biz öz belə deyək də orientasiyamızı götürə bilərik. Deməli harda qalacaq, necə qalacaq, kimlərlə qalacaq, basic needs, yəni əsas tələblərimizi necə qarşılaya bilərik, məsələn, çörək almaq istəyirik. Elvin, mən səsim eşidilirmi mənim? Bəli, bəli, indi eşidilir. Mən arada bir soruşurum. Siz siz davam edin qaldığınız yerdən. Kəsilmiş səsim bu mən. Aha. Mən əslində elə sizin dediyiniz sənədləşmə prosesi bayaq dedik ki, o standart yəni artıq bir Polşaya gedən bir tələbə artıq elə bir fikri varsa qəbul üçün lazım olan sənədlər, siyahlar hamısını bilməlidir öncədən və ona görə də ayarlama eləməlidir. Yəni artıq bu seminara qatılırsa bir tələbə bundan sonra kontakt davamlı sualları varsa ekstradan təbii onu soruşmalı və izləməli. Deadline-lar, universitet nə vaxt açıldı, müraciətləri nə vaxt bağlanır, bunları bilməlidir və sənədləri dəqiq şəkildə toplamalıdır. Bayaq dediyim kimi,
bakalavr, magister gelenler, üniversite okuduğuna dair veya da bitirdiğine dair veyahut da diplomu varsa o senetler İngilizce tercümeye tasdikli olmalı. Hem senin transkriplerle tercümeye tasdikli olmalı. Atestatı da hem senin tercümeye tasdikli olmalı. Bazen olur bir atestatı ve sinir ilerlemez master'a gidirem. Öyle değil. Üniversiteler mesela biz admission olarak ya bu şubesi olarak biz orada müeyyen belediye sen şey görmeliyiz. Yani belediye malumatları görmeye, sistemeye yazmalıyız mesela. İçin mesela her, belki de şeklini de gönderebilirler. Yahut da üniversiteden götürebilmirlerse bile problemler olur Azerbaycan'da. Ben yakın talebelerim de olacak. Atestatı vermirler mezun olmadığına göre. Siz o atestatı götürmek için 3 günlük mesela şahsi belgenizi koyursunuz, erze yazırsınız, götürürsünüz, tercüme atestatı getirdiniz, tezden atestatı getirirsiniz üniversiteye. Yani bu detaylı bir malumattı. Ama olabilsin ki ihtiyacı olan. Yani böyle bu sonraki senedleşmeden sonra diagnoz, müracaat, üniversite kabul bu artık siz eğer bir acentlikle, şirketle çalışıyorsanız onlar diagnoz olarak ilerleyebilirler, müracaat onlar ilerleyebilirler. Ve artık prosesi de diğer siz onlardan da ki izleyebilirsiniz. Yani bu proses. Tahsil müessesesine gitmeden evvel ve sonra tabii ki bunu hara gelirsinizse, hangi sonra gelirsiniz, üniversite gelirsinizse bunu araştırmalısınız. Yani YouTube'da linklerine bulabilirsiniz, yani bilim ratinglerine bakabilirsiniz. Yani her şeyde böyle değil. Yatakhana meselesinde müellim de geliyordu, orasını işittim ki. Tabii ki önceden yatakhana tutabilirsiniz. Ama böyle bir nüans var ki bizim çok yaxşı yatakhanalar deyir, müəllim, bəs tez tutulur, bəs biz belə tapa bilmirik. Səbəb vizadır. Yəni biz viza almamış yatakhanaya o qədər pul verə bilmirik. Hətta bəzi universitetlər biz özümüz də müəyyən qədər keçən illərə məsələn 400 avro öncədən ödəniş alırdıq, depozit və yatakhananın bir aylık qiyməti. Və ondan sonra siz oraya gedəndə artıq sizin orada eviniz olur. Yəni ən azından bir ay, 2 ay, 3 ay, 5 ay yaşayacağınız bir ev olurdu, sonra dəyişə bilərsiniz. Yəni belə deyək. Burada həmçinin elə bir proses izlənir. Pullu sənəd verilir, pulsuz sənəd verilir. Pulsuz sənəd olur ki, yataqxana təminatı alsın, səfirdə lazım olur. Orada sizin ev yoxdur, sadəcə o sənəd səfirdən keçir. Yəni sizə orada ev verilə bilər. Və o səfirdə bunu qəbul edir. Bir çox universitetdə o sənədi verir. Yəni kimki pul vermək istəmir hələ öncədən yataqxanaya. Bunlar dediyim kimi viza prosesində olan məsələlərdir. Bu şey adaptasiya proqramları və s. Məsələn, peki bizim universitetdə var welcome office var. Welcome office tələbə gəlmədən öncə onun dəstək verir. Nə bilim, suallarına cavab verir. Onu bəzən qarşılayır, aeroportdan gətirir universitetə. Belə, bu tərz xırda belə deyə də nüansları tələbə üçün kömək etməyə çalışır. Deməli, indi biraz da xərclərdən danışaq, hansı xərclər çıxır. Mən bəzi belə deyə araşdırdığım, tapdığım məlumatları deyim ki, yəni Varşaviya tək gediş hardasa 300 avrodur, bəlkə bu hazırki dövrdə düzgün deyil, çünki ən azından Türkiyəyə yəni çox böyük qiymətə, yəni aviyyə şirkətlərdə qiymət dəyişiklikləri olur son vaxtda. Mən belə deyədim, normal vaxtda 300 avro yəni tək gedişli təyyarə bileti bu var yəni bunu nəzərə almalıdır tələbələr. Həmçinin viza xərci 60 avro qeydiyyat üçün yəni application fee dediyimiz yəni bəzi universitetlərdə olmaya bilər, qeyd eləyə bilərlər və ya 100 avroya qədər ola bilər. Həmçinin yataqxana və yemək illik hardasa tələbələr üçün 3500 avro çıxır, müəyyən diskantlar filan. Həmçinin tələbə kartlarına restoranlarda da tələbələr xüsusi endirimlər olur. Eləcə də transportda, yəni nəqliyyat xərclərində şəhər daxili illik 150 avroya qədər xərclər çıxa bilir. Yəni bizim tapdığımız araşdırmalara görə, bu bölgəyə görə dəyişə bilər, şəhərə görə dəyişə bilər. Mən ortalama deyirəm yəni azı çoxu da ola bilər. Təhsil haqqı isə yəni əvvəldə də qeyd elədiyimiz kimi 1500-4000 avro arasında dəyişir. Yaşam xərcləri də aylıq hardasa bir nəfərə 300-500 avro düşür. Bununla alakalı nəsə qeyd eləmək istəyirsiniz, Səhər Bey? Ben orada böyle deyim de bu xərclər aslında siz deyən kimi çok değişebilir. Onu önceden biz nasıl tahmin etmeyi olmuyor tam samimi. Çünkü bu mesela üniversiteler var hansı müqavilələrində her semestr şey kalır. 200 avro mesela pul kaldırabilir. Öyle bir müqavilə koyuyor.
şart koyu. Bu eyni zamanda bu evler için de geçerli olur. Yani belediyede istenilen müqavidə orada bir nüans var. Yani o kalkma ihtimalı var. Sual. Bəli, bəli. Deməli, görürlər artıq. Aha. Deməli, bəzən tələbələr belə deyək də çox məcbur eləyir ki, yəni müəyyən bir rəqəm deyəsən, sırf ona görə biz də yəni bunu araşdırırıq, amma hamısında da biri, yəni hər birində belə deyək də Amerika universitetləri üstünə 10% artım edirlər illi. Yəni deyəndə Amerikada təhsil haqqı neçədir? Yəni çox qəribə sual olmuş orada, hansı universitetdə, hansı il üçün birdə. Yəni bəzən tələbələr bizə gəlir ki, bəs tutaq ki, Amerikada ən ucuz universitetlər, tutaq ki, 5000 dollar universitet var. Yəni deyirsən ki, yoxdur da elə bir şey. Məsələn deyirəm, yəni eləsi də var, amma yəni baxırsan ki, adam 15 il əvvəl yazılmış bir blog yazısından bir şeyi kopyalayıb, yəni bu universitetdə 5000 dollardır. Yəni oradakı bəli, bəli, o art nüanslar və ya yerli tələbələr olur, bir də xarici tələbələr. Yəni out of state olanda Amerikada və ya Polşada non-EU olanda bəzi universitetlərdə müxtəlif. İndi Polşada o qədər deyil, yəni təhsil haqqında daha mülayimdir. Amma Avropa universitetlərinin çoxu, məsələn, İsveçdə və ya Almaniyada, yəni baxırsan ki, Avropa vətəndaşlarına müəyyən qiymətdir, amma digərlərinə international fee əlavə olunur, beynəlxalq xərc. Yəni, o da yəni yüklü miqdarda bir dəyişikliyə səbəb olur xərclərdə. Yəni, adam Avropa vətəndaşının ödədiyi qiymətə baxıb elə bilir ki, bu qiymətdir. Yəni, sırf bunlara görə biz bu məlumatlar deyirik ki, yəni, ortalama bu qədər ola bilir. Yəni, 150 avro dedik, məsələn, bu olacaq 250 avro. Yəni, ən azından bilir ki, 1000 avro çıxmayacaq illik yəni, transporta. Universitetlər nə əlaqəli, yəni hər universitetdə müxtəlif xərclər belə deyək də nəzərdə tutulur. Məsələn, Varşava Universitetinin texnologiya üzrə Varşava Universitetinin 2000-4000 avro tutaq ki, həm bakalavr, həm magistr üzrə 2000-4000 avro arasında xərcdir. Rocklo Texnologiya Universitetində isə bu 2000-3000 avro arasındadır. Yəni bu proqrama görə dəyişir. Məsələn, əlavə eləyim, yəni bizim universitetdə biz o gün təqaüd imtahanı. Bəli. Yəni o gün dedim, yəni 21 avqustda biz təqaüd imtahanı keçirdik. Uzun qazandıq, sonra növbəti ikinci yer, 30% endirim. Və sadəcə imtahan axırıncı yerdə belə 20% endirim verdik. Hansı ki, o da 500 avro endirim deməkdir. İlli təhsil haqqlarımız bizim 2500-2700 magistrda. Amma biz elə bir, yəni belə dedik, bu ilə özəl olaraq belə bir şey etdik, yəni endirimlə bağlı. İnşallah ki, növbəti illərdə nəzarət olur. Yəni belə imkanlar da var. İlk yerlərə hansı endirimlər oldu? O hissəsini eşitmədi ona görə. 100% təhsil haqqından azad oldular. 2 nəfər 100% azad oldu. 2 nəfər 75% azad oldu. Təhsil haqqından və digərlərdə de ki 50%, 30% və 20%. Yəni ki, bu imtahanda sadəcə iştirakə görə 20% ən azından indirim ala biləcəksiniz. Bəli, bəli. Bunu yəni qeyd etmək lazımdır. Deməli, dil məktəbləri və yataqxana qiymətləri də yəni eyni şəkildə, yəni Avropanın digər bölgələrinə baxanda, yəni çox daha belə deyək, münasib olduğu üçün, yəni İndi burada ev kiraları nə qədərdir və ya yemək-içmə xərcləri nə qədərdir, bunun əlaqəli də biz araşdırma eləmişik, amma məncə bu hissiyə girməyə bizim həm vaxtımız çatmaz, həm də belə deyək, çox da belə deyək, məcbur deyil hal-hazırda. Ona görə biz imkanlar görməsinə keçək, yəni təqaüd olaraq biz nə əldə edə bilərik. Bayaq Səhət bəyin də dediyi kimi 100%-ə qədər yəni təhsil haqqından azad olmaq ola bilər University of Economics and Human Sciences üzrə, yəni həmin universitetdə. Bundan başqa digər təqaüd formaları da var, yəni formaları. Ən məşhurlarından biri Risk Grad təqaüdüdür, yəni ki, bu
Yani bunlar nəvə qəli hansı ilə əlaqəli nəsə məlumat paylaşmaq istəyirsiniz sizdə Mənim yoxsa mən davam edeyim. belə deyildi. Açığı belə məsələn viza qulaq təqaüdün statistikasını deyim mən sizə. Azərbaycandan illik ortalama 8 12 nəfər illik. Yəni bu təqaüd yeteri kadar böyle dedi. Ölkelere göre şey böyle. Yani Kompetitif. 20 ihe şimdi mesela Azerbaycan falan baktı. Bəli. Yani limitler var. Ve çok ciddi şey bakır. Yani böyle dedi. De, rekabet var orada. Mesela sonra o birisi təqaüdler. Beynəlxalq təqaüdler dediğiniz gibi. Mesela fond. Eğer Avropa Birliği'nden lazım. Burada yazmışsınız Avropa Birliği təqaüdü. Bəli. Eğer bir üniversite böyle bir tega, böyle grant udursa Avropa Birliği fonuna onu tətbiq edir. Mesela biz etdik. 2 il evvel bizim ixtisasımız vardı. Mesela 1500, 1400. Ve əlavə də təqaüd verilirdi. Tosu yaxşı okuyuruz. Yani bu da sonra diğer təqaüdü hansı nabana deyirsiniz. Tabii ki orada da limitler var. Ve bütün necə her şeyin şeyinde yani böyle kökünde tələbənin atığı neler var. Yani tələbə son kursa kadar neleri toplayıp bilgi olarak, güc olarak, yani CV olarak vesaire. Bunlar da önemli olan yani. Yani indi bu belə deyə təqaüdlərin hamısına ayrı-ayrı yani detaylı məlumat verməyəcəm. En azından yani buradan tələbələr baxıb istədiyi belə deyə təqaüdün adını Google'dan yazıb daha da ətraflı məlumat ala bilərlər. Həmçinin bizim verəcəyimiz məlumatların hamısı belə deyə də bugünkü gün keçərli olsa da sabah üçün ola bilər ki bir dəyişiklik olsun bir çox səbəbdən. Ona görə yani kısa məlumat şeklinde biz belə deyək, təqaüdlərlə əlaqəli məlumat verək. Deməli, biz təqaüdünlə başlayası olsun. Yani bu təkcə Polşa diyor, həmçinin Çexiya, yani Macaristan ve Slovakiya ülkelerinde de yani bu dört ülkenin kurduğu bir gruptu. Bu ülkelerde təhsil almaq için belə bir təqaüd qrupu belə deyə qurulub. Yəni demək Polşada magistr və doktorantura təhsili almaq istəyənlər üçün təqaüd proqramına müraciət edə bilərlər bu Visegrad təqaüdünə və hardasa 10-12 Azərbaycanlı tələbə üçün təqaüd ayrı hər il müəyyən belə deyə kriteriyalara baxaraq. Şərtləri isə yəni bu təqaüdə müraciət etməniz üçün, yəni yaşayış yerini, vətəndaş və ya əvvəlki təhsil Vizqrad qrupu ilə əlaqəli ölkələrdə olmamalıdır. Yəni əgər əvvəl Çexiyada oxumuşsa və ya Polşa, Macaristan, Slovakiya bu dörd ölkədən birində oxumuşsa bu təqaüdə müraciət edə bilmirsiniz. Amma başqa ölkələrdə oxumuşsa, İtaliyada və ya ilə Azərbaycanda oxumuşsa, buna müraciət imkanı var. Magistr səviyyəsi üçün, yəni burada bakalavra müraciət eləmək olunur. Həmçinin əvvəlki təhsil müəssisəniz ilə müraciət elədiyiniz universitet arasında məsafə, yəni 150 kilometrdən çox olmalıdır deyə bir şərt qoşublar bu təqaüdün, belə deyə də, deyində, condition bölməsində. Bundan əlavə təqaüdün miqdarı hər semestr üzrə 2300 avro və 1500 avro da təhsil haqqına yönəldilir. Əlavə olaraq 1500 avro da verilir. Artıq 1500 avrodan artıqsa təhsil haqqı onun digər hissəsini tələbəyə verilən 2300 avrodan özü ödəyə bilər və ya başqa bir fonddan yəni ödəyə bilər. O artıq tələbəyə qalmış bir məsələdir. Təhsil müddəti magistrlər üçün yani bu program üzrə, bir programı üzrə magistrlar üçün 2 il, doktorantura üçün isə 1 il nəzərdə tutulur. Yəni bu ili belə deyək, əhatə edir. Visegrad təqaüdü ilə yanaşı həmçinin digər 4 ölkədə də və Avropa Birliği ölkənin yeni yəni eyni zamanda təqaüd ala bilməzsiniz. Bu da o demək ki, yəni əgər Visegrad təqaüdü alırsa, digər təqaüdlərə müraciət eləmək yəni olmaz. Yəni mənası budur. Bu şəkildə deyək. Magistr üçün tələb olunan sənədlər də ki, burada şəxsiyyət vəsiqəsi və ya pasport, son 2 semestr üzrə transkript istəyirlər. Universitetdən qəbul haqqında məktub. Doktorantlarda da eyni şəkildə, yəni Pilus'da iş planı daxil olmaqla universitetdən qəbul məktubu olmalıdır. Bir
research proposal deyilmi, araştırma təklifi də olmalıdır. Yəni, hansı sahəni araşdıracaq, aktual bir mövzu olmalıdır doktorant elm sahəsi üçün, belə bir şey deyə. Ondan əlavə, yəni Polşanın dövlət təqaüdləri ilə əlaqəli təqaüd, yəni proqram hansı ki, Avropa Birliyi tərəfindən verilir. Burada belə deyə, IELTS bağlı olaraq 6.5 olanlara üstünlük verilir. Bu demək deyil ki, B2 yəni səviyyəsinə müraciət edə bilməli, amma sadəcə IELTS balımızın və ya TOEFL balımızın olmağı bizə daha da üstünlük verəcək. Ortalamamız da 80 üzərində olmalıdır ki, bu təqaüd proqramında iştirak edək. Yəni burada belə deyək, müsabiqədən bəlkə keçmə əsasdır, amma asandır, amma əsas rolu Skype interview təşkil edir. Yəni Skype da artıq interview zamanı özünüzü necə göstərdinizsə, yəni burada artıq presentation skills gedir. Yəni təqdim etmə bacarığı nə qədər yaxşıdırsə, ola bilər ki, çox yaxşı tələbəsiz, amma özünüzü təqdim edə bilmirsə, o zaman bizə rejection verilir, yəni rədd verilir. Amma yəni müəyyən bir şeyi müxtəlif təsvirlər vasitəsilə edə bilir, təqdim edə bilirsə, o zaman da bizə daha belə deyə də üstünlük verirlər həmin belə deyə təqaüd heyətinin qəbul heyəti. Təqaüdün miqdarı da aylıq 350 avrodur. Yəni belə deyə də ardası 150 avro yemək və transport xərclərinə gedir ortalama bir tələbə üçün və geri qalanını da tələbə öz cibinə belə deyə qoya bilir. Təqaüdün müraciət tarixi belə deyə əsas olaraq VZB, yəni WSB EduPL saytından və ya belə deyə də universitetlərin öz belə deyə saytları var. Orada təqaüd bölməsindən də görə bilərik. Və ya yəni Google-da yazsaq WSD yazsaq, yəni çıxacaq, WSD Scholarships yazsaq, çıxacaq, həmçinin Scholarships polun. Lap başda Top Education Sites yazmışdıq, oradan da girib bu təqərlər haqqında məlumatlara belə deyək, çatmaq olar. Müraciət sayına görə tarixlər dəyişə bilər. Ola bilər ki, iyun ayın ortasında açılsın bu təqərlər, amma sentyabrın 15-nə bitsin. Yəni, bu da ola bilər. Bu il üçün inanıram ki, yəni dəyişib, yəni tarixlər ən azından pandemiyaya görə. Yəni nə qədər müraciətçi varsa, ona görə yəni processing gedir və ona görə müəyyən tarixlər yəni qeyd olunmuşdur. Bu tarixlər də başlayıb belə də bitəcək. Test imtahanı yəni olunur bu belə deyə də müsabiqədə iştirak etmək üçün həmin o test imtahanda xüsusi bir yəni şey istənilir, yoxlanmır. Ancaq ingilis dilini necə bilməyimiz haqqında 100 suallıq bir imtahandır, test imtahanı göndərilir. Onu bir iki həftə ərzində cavabları çıxır ki, bəs siz seçilmişsiniz yoxsa. İntervyu suallardakı normal adi suallarda əslində niyə görə Polşaya gəlirsiniz? Niyə görə bu universitet və ya niyə görə bu yəni sahədə oxumaq istəyirsiniz? Polyak dili bilib bilməməyiniz də yoxlanılır. Bilməyiniz bayaq dediyimiz kimi avantajdır. Onlara üstünlük verilir. Polşada yaşamaq istəyirsən mi? Yəni şeydən sonra, məzuniyyətdən sonra. Burada oxudun, ondan sonra Polşada qalıb işləmək istəyirsən. Belə bir sual da ola bilər. Yəni bunlara hazır olmaq lazımdır. Yəni cavablar elə olmalıdır ki, yəni həmin o heyət ölkəyə sizin yük olacağınız yox. Əksinə contribution, yəni töhfə verəcəyinizi istəyirməlidir. Yəni bu şəkildə cavab verilsə daha yaxşı olar. Poland My First Choice Program haqqında da qısa məlumat verim. Bu Polşa hökumət proqramların içində. Yəni burada əslində belə deyək də müəyyən ölkə vətəndaşları nəzərdə tutulur ki, burada yəni normalda aylıq 500 avro verilir. Yəni tələbələrə. Amma belə deyə də elə ən maraqlı odur ki, Azərbaycan bu ölkələrin içində daxil deyil. Elə ən maraqlısı odur ki, yəni inkişaf eləmiş ölkələrin vətəndaşlarına bu təqaüd proqramı ayrılır. O da maraqlı bir belə deyək bir digər faktordur. Bu belə deyək Polşada pulsuz təhsillə əlaqəli birbaşa bura keçək. Yəni digər təqaüd formuna artıq comment bölməsində, daha doğrusu description bölməsində
tapmalı olacaq. Pulsuz təhsil nə əlaqədar? Yəni bəzi universitetlər waive edə bilər. Bunu bayaq Səid bəy dedi. İmtahan nəticəsində, yəni University of Economics and Humanities Warsaw, yəni Varşavada olan bu universitetdə, yəni Azərbaycanda imtahan təşkil edir. Səid bəy bu imtahanın belə deyək təşkilatçısıdır. Və aha. Necə? Sizi çox görmürəm müəllim. Yəni mən bəzi şeylər deyim burada, məsələn, təqaüd almasız gəlirsiniz. Düzü dostlar, yəni bu hansı ki burada müəllim yəni bir xeyli təqaüd proqramı adını çəkib və qeyd edib, əslində həqiqətən alqış düşür. Və demək bunlar hamısı sizin üçündür. Buna ciddi yanaşsanız sizin çox xeyir olar gələcəkdə. Ümumiyyətlə təqaüd məsələsi hamı onu istəyir. Həqiqətən bu çox normal bir haldır. Amma belə deyək də, burada siz indiki bu məlumatı aldınız, artıq bu gündən başlayın ki, əgər təqaüd oxumaq istəyirsiniz, bu gündən başlayın, o təqaüdü necə ala bilərəm, necə edəməliyəm ki, o təqaüdü. Bizdən asılı olan şey hardasa bir 30%-dir. Amma 70% sizin özünüzdən asılı olacaq. Məsələn, biz universitet olaraq təqaüd belə vermir. Yəni rektorun təqaüd proqramı var bizdə. Amma o sizin orada oxuduğunuz müddətdə olacaq. Oradakı ballarınıza görə, ortalamanıza görə verilir. Amma biz belə təqaüd proqramı qoymuruq ki, siz sənədlərinizi göndərin, biz onu review eləyək. Yox, biz deyirik ki, imtihan eləyirik. Biz imtihan eləyirik və imtihan nəticəsinə görə də ən yaxşısı olur. Təəssüf olsun ki, Azərbaycanda belə bir şey görürəm, mən elbim, siz görürsünüz yoxsa yox. Tələbələrim çox istəyir ki, mən hamı təqaüd istəyirəm, təqaüd belə istəyirəm, təqaüdünə oxuma olmaz və s. Yəni, çox ciddi təqaüd istəyir. Amma deyirəm, imtihan var, gəl imtihanda çıxdaq elə, deyir, yox, müəllim, mən olmaz ki, mənim sənədlərimə baxıb siz mənə təqaüd verəsiniz. Olmur, qardaş. Niyə olsun ki, yəni? Sən niyə digər imtihana girib, bəs imtahan ciddi bir nəticə göstərir, birinci yer tutur, əziyyət çəkir və sən yox, mənim sənədlərimə görə siz mənə qəbul verin, nə təqaüd verin. Bu o deməkdir ki, siz əslində həmin kandidat tələbə hazır deyil işinə. Sadəcə belə deyək də, yəni imtahandan narahatdır, qorxur və belə deyək də, sadəcə bir haradansa təqaüd almaq istəyir. Yəni bu biraz, mən qəbul şöbəsi rəhbər olaraq burada, Azərbaycanda, bunu belə olmasını istəmirəm. Yəni, bunu heç bir şirkət bu cür təbliğ də etməməlidir və tələbə də bunun fərqində olmalıdır. Yəni, tələbə var, həqiqətən təqaüdünü oxuyacaq. Tələbə var, ümumiyyətlə, təqaüdə uyğun deyil. Yəni, bunun başqa variantı yoxdur. Mən burada dostlarım... ...demotivasiya etməyim, amma reallığı deyirəm. Şimdə sizin ki, eyni proqram var. İmtihan olmasına və yaxud bir necə bu məsələrdə belə şeylər, belə ixtisası tapa bilərsiniz. Qeyri-adi ixtisaslar var, məsələn, ekologiya ilə bağlı, nə bilim, texnologiya ilə bağlı, metallurgiya ilə bağlı ixtisaslar var ki, hansı ki, siz orada pulsuz olaraq oxuya bilərsiniz. Təbii ki, orada da sizdən başqa bunu oxumaq istəyənlər də var. Orada da bir competition var, bir yarışma var. Siz ona hazır olmalısınız. Yəni, bu məlumatlar çox dəyərli məlumatlardır. Tam səmimi olaraq deyirəm. Mən evi müəllim burada qoyub bunları. Yəni, yenə deyirəm, siz bunu bugündən etibarən araşdırmalısınız ki, inşallah 5 ay sonra, 6 ay sonra güclü bir kandidat olaraq digərlərindən yarışa biləsiniz. Müəllim, mən burada əlavə nəsə edinmi? Məsələn, master scholarship olan, nə bilim, education fund. Bunlar, yəni, belə deyək də, bu eyni məqsədə gəlir, girir. Düşünürəm ki, burada biraz... Buradan daha önəmli mövzular var. Təqaüdlər çoxdur. Təqaüdlə bağlı, yəni biz nə danışsaq, axır əvvəl gəlib eyni məsələyə çıxacaq. Siz də buna razısınızsa, keçək o birisi bölmək. Yox, razı deyilsinizsə, burada siz əlavələrinizi eləyin, heç problem yoxdur, yəni ən azından. Mən qısaca deyim ki, yəni burada gördüyümüz kimi hər universitetin özünə məxsus təqaüdü var və hər birinin şərti də, həmçinin deadline-ı da müxtəlif olduğu üçün bunları yəni universitetin saytından cari müddətdə, yəni ki, həmin müraciət müddətində araşdırıb ona uyğun cavab. Məsələn, ola bilər ki, bir il əvvəl motivasiya məktubu, scholarship letter istəyirlər, təqaüd məktubu ki, 500 sözlük bir filan mövzu haqqında filan şey yazın. Amma növbəti il 700 sözlük başqa bir mövzu haqqında başqa bir şey istəyirlər. Yəni, biz səhv şeyə hazırlaşmamaq üçün həmin müraciət vaxtı official, yəni rəsmi saytdan baxıb, artıq təqaüd nəyi istəyir bizdən, onun əsasında biz belə deyək, tam ətraflı məlumat ala bilərik. Yəni,
bloglarda, forumlarda, YouTube videolarda belə biz məsələn burada onu YouTube'a koyacağım. Yani bu bizim dediğimiz, ben ona göre sırf detaylı məlumata girmirəm ki, məsələn desəm, bu 16 Mart'da yani deadline'ı Polşa hükümet təqaüdlərinin. Ola bilər ki, bu il dəyişib veya gələn üçün dəyişib. Ona göre ən əsas olarak mən yönləndirmək istəyirəm o birinci slaytda olan top sites, yəni Polşa ilə əlaqəli əsas təsisatlar oraya yönləməkdir və oradan da onu da keçid alırsınız belə deyək Polşa Universitetlərinin saytına orada artıq təqaüdə görə məlumatlar alırsınız. Həmçinin xaricdə təhsil təqaüdləri verən beynəlxalq qurumlar da var. Məsələn, British Council kimi və ya digər belə deyək holdinglər ola bilər. Baxır artıq belə deyək Asiya İnkişaf Bankıdır, İslam İnkişaf Bankı var, Avropa Yenidən Qurma Bankı. Bunlar yəni müəyyən təqaüdlər verilir. Bunlar da yəni yenə də deyirəm conditions bölməsinə yaxşı baxmaq lazım ki, ola bilər bu təqaüdü alırsa digər başqa bir təqaüdə müraciət edə bilməzsiniz. Və əgər görülsə o zaman o təqaüdü sizdən kəsirlər. İdmana görə və ya təqaüd almaq olur. Bizim Səid bəy qeyd elədi ki, University of Economics and Human Sciences in Warsaw, yəni bu universitetin də təqaüd proqramı hansı formadadır, bunu da artıq bildirdi. Vizə ilə əlaqəli ümumi və ya belə deyək, bəzi detallar varsa onsuz da bəzi məlumatları verdi Səid bəy. Bununla əlaqəli nəsə əlavə məlumat vermək istəyirsinizsə deyin, onsuz da biz Yani bir saat düşünürüm nəzərdə. olsa Aha. yani burada artık öyle bir şey kalmıyor. Aslında mesela yine derim vizada ümit getirem üzerinden bu Yani. slaytlarına tamamıyla getirem. Öyle Aha. değil de burada sizin harici pasportunuz minimum 1 yıl vakti olsun ki siz vize müracaat edildiğinde yani vakti bitmeyene 1 yıl vakti olsun. Sonra şahsi vesikası değil. Application formunda bu sefilin saytında var oradan doldurulur. Sonra üniversiteden size gelen kabul senedidir. Sonra üniversiteden yatakhana için verilen senedidir. Sonra burada mezun olduğunuza dair arayıştı. Sonra foto çekildiği için 5'e 4'ün 5'e. Vize rüsumu 80 avroldu bu yıldan artık. Mart'tan böyle diyeyim. Invoice'dı. Bankta üniversitede ödediğinize dair pul var. Hansı ki o onu ödeyende size senet verirler. Çek, o saklayış sözünüzde senet bile vermek için. Sonra bundan başka size 3.500-4.000 avro civarında banka hesabınızda pul göstermelisiniz. Yani bu ümumi senetler bunlardı. Yani bunları olduktan sonra normal şekilde təqdim ettikten sonra seferiden yani vize %90% verilir yani problem çıkmıyor. Okuyarak işleme izni bu standart bu var yani bunu her ülkede edirlər siz de edebilirsiniz senin çetin bir şey yoktu orada Porsche'da oturma izni bu ayrı bir mevzudur artık bu sizin artık oraya gidende olan bir mevzudur yani orada da müəyyən sənədlər var ki oradaki yerli belediye qurumuna siz müraciət edirsiniz ki orada artık kart alırsınız bu artık bunu evinmelim düşünürüm ki tamamıyla sonra Növbəti. tələbələr yani növbəti bir şey çünkü hakikaten uzun mevzudur orada sənədləşmə mesela Ben sadece məlumat məqsədilə yazmışam ki, Bəli, yani yaxşı eləmişsiniz. Təbii ki, Aha. bilsinlər nədən gəlirsiniz. Aha. Deməli o zaman çox vaxt geçmədən təhsil sonrası kariyerə imkanları, hansı belə deyək kariyerə fürsətlər var, hansı sahələr üzrə şərtlər nədir? Buna əlaqəli nəsə demək istəyirsinizsə siz başlayın. Səhvə. Ben böyle diyeyim. Bu slayt üzerine bir şeyler diyeyim tabii ki bu her yıl Aha. gördüğümüz meselelerdi bizim. Yani bizim talebeler demek olarak master daha çoktu ve masterların iş tapma imkanı çok yüksekti. Çünkü Varşova öyle bir yerdi ki artık orada bütün biznesler, ofisler oradaydı. Yani büyük Beynalxalq. imkanlar var, hakikaten beynəlxalq imkanlar var, yani beynəlxalq şirketler var. Kariyer fırsatları zaten talebeler ile birinci kursu bitiren kimi master'da ikinci kursta demiyorlar olar ki hamısı ofis normal yüz kısasından iş tapırlar. Tabii ki okumayan tapmır o ayrı meseledir. Yani sahalar müxtəlifdir. Esasen bizde finance üzere olduğunu yani finance'da mesela management'de bu sahada ixtisaslar yani işler çok olur hakikaten. Şartlar artık iş şartlar nedir? Yani dersi sonrası kariyer meselesinde zaten her bir ölkə imkan yaradır ki, sənə bir il 6 ay iş axtarasan. Yani bu imkanlar var. Ve bu imkanlar esasında sən
iş tapıp normal şekilde hayatını kariyer qura bilərsən və çox yüksək də maaşlar ala bilirsən. Onun çox şərtlər artıq əgər bu şərtlər bilmirəm nəyə nəzərdə tutursun. İşin şərtləri isə bu ayrı bir məsələdir. Artıq bu iş verənlə işi götürən, işə girən arasında olan bir müəyyən şərtlər ola bilər. Yəni siz dediyiniz kimi, yəni tələbələr bundan qorxmur. Buyurun mən. Buyurun. Yəni deyirəm siz dediyiniz kimi şərtlər odur ki, yəni yaxşı oxumalısınız ki, yaxşı işə girə biləsiniz və Təbii. Yəni şərtlər deyəm onu nəzərdə tutmuşduq. Yəni akademik göstəricilərlə yanaşı digər elə də göstəricilər, professional bacarıqlar ola bilər, transferable skills ola bilər, yəni hər bir yerə keçə bilən, məsələn, analitik yazma və ya kritik düşünmə qabiliyyəti. Bu kimi şeylər varsa, yəni bunlar da yəni ora getmədən əvvəl də, yəni universitetdə oxumamışdan əvvəl də və ya universitet vaxtı da bu kimi qabiliyyətlərimizi inkişaf elətdirə bilər. Çünki Avropada və Amerikada xüsusən böyük şirkətlərin tətbiq elədiyi müəyyən belə deyək CV scanning sistemi var. Yəni CV-ni yəni normal insan yoxlamır. Şeylər yoxlayırlar. Aparatlar və ya belə deyək artificial intelligence, süni intellekt yoxlayır. Və orada yəni job description, iş təsvirində nə yazılıbsa, məsələn, bizə belə bir işçi lazımdır. Orada bacarıqlar üzərindən gedir həmin o proqram. Siz əgər 10 dənə universitetdə oxumusunuz, 10 dənə belə deyə bacarığınız var. Yəni siz bunları düzgün sıralama ilə yazmamısınızsa, o zaman belə deyə də nə qədər bacarı, nə qədər göstəriciniz olursa olsun, sırf ona görə, yəni sizin CV gedib HR departamentinə, yəni o işə alma insan resursları departamentinə gedib çatmır. Ona görə CV-ləri yazarkən də müəyyən belə deyək qaydalara. Məsələn, Azərbaycandan və ya Türkiyədən kimlərsə CV yazır, Europass formatında göndərirlər. Deyirlər ki, Europass-dir, bu keçəcək. Yəni, elə deyil. O sadəcə formatdır. Amma informasiyanın düzülüşüdür və ya hansı şeylər ora əlavə olunmalıdır. Eyni adam iki dənə CV verir. Biri keçir, digəri keçmir. Niyə görə? Çünki o məlumatların düzgün yerləşdirilməsinə görə. O süni intellekt həmin o məlumatı tutursa, yəni ondan sonra göndərir 10 dənə məsələn CV-ni insan resursları departamentinə. Orada artıq normal insan baxır, intervyu edir və deyir ki, hə, mənim xoşuma gələn bu 2-3 nəfərdir bu şəkildə. Əbi müəllim, əgər izniniz varsa, mən başqa bir yerə çatmalıyam, çox da özür dilərəm. Biz də. İlərləyən zamanlarda illa ki, daha verə bilərik. Çünki tələbələr artıq, belə deyək də, bu kimi seminarlar mütləq vacibdir. Mən düşünürəm ki, bir neçə ay sonra bu bir daha təşkil eləmək olar ki, yəni, həmin vaxt tələbələr daha belə şey olacaq, yəni lazımı belə deyək də, o şeyin içində olacaqlar, prosesin içində. Əgər izniniz varsa, icazəniz varsa, mən... Olar müəllim, inşallah. Bir dənə, yəni sualı olan varsa, istəyirsə, bir-iki sual alıb elə geçsin. Əgər varsa o da. Sualı olan varsa buradan verə bilər səsini açaraq. Biz onunla əlaqə bir dəqiqə gözləyək. Onsa da çox vaxt getdi ona görə. Yox, sorun deyil. Yəni, əsas geniş tutmağa çalışmışsınız. Əslində, bu çox gözəl bir şeydir. Və bununla da tələbə artıq demək olar ki, işinin məlumatının 50%-ını, 60%-ını, hətta deyərdim bir 70-80%-ını aldı. Yəni, mən tam səmimi deyirəm. Deməli, canlı sual vermək istəyən varsa indi verə bilər və ya komentdə, yəni verə bilər video komentdə. Çünki bu, belə deyək, seminarı video şəklində salmış olacaq. Oradan verə bilər, əgər indi verə bilmirsiniz sizə sualları, cavabları. O zaman, Səhət bəy, sizi biz çox tutmayaq. İşlərinizdə uğurlar inşallah. Allah razı olsun qatıldığınız üçün. Təşəkkür edirəm. Sizə də uğurlar inşallah. Yenidən görüşmək ümidində. Sağ olun. İnşallah. Biz də 5 dəqiqə ərzində yekunlaşdıraq, belə deyəm özəm. Xidmətlərimiz nədir? Yəni, xidmətlərimiz il boyu yəni, dil kursları və yay məktəbi təşkil eləməkdir tələbələr üçün. Həm Polşada, həmçinin digər ölkələrdə də eyni şey eləmək istəyirik. Əgər istəyən varsa buna müraciət eləyə bilər. Biz lazımı konsultasiyanı və ya köməkliyi göstərə bilərik. Bundan əlavə
praktiki kömək göstərə bilərik. Məsələn, müraciət eləmək, tələbə özü bir baş eləyə bilmirsə, bizim belə deyə də məlumatları, biz məlumatları onsuz da o məqsədlə veririk ki, kim hansı ki tələbə özü eləyə bilirsə bu müraciəti özü eləsin ki, yəni onun üçün həm belə deyə bir təcrübə qazanmış olsun, həm burada dil təcrübəsindən tutmuş, həmçinin işləri necə aparırlar Avropa Amerika Universitetləri və işə müraciət zamanında bu kimi təcrübələr lazım olacaq. Bu təcrübəni qazanmış olur, əlavə bir xərci çıxmamış olur. Təqaüd imkanlarına da müraciət eləyə bilər. Yəni biz də müraciət eləyə bilərik, amma bizim bu hazırladığımız həm video materiallar, həm yazılı materiallarla əlaqəli də yəni tələbələrə yəni birbaşa köməkli göstərə bilərik. Səhiyyə sahəsində həmçinin orada hansı tip araşdırmalara kömək eləyə bilərik ki, məsələn, həkimə getməyə, gəlməyə, necə eləmək lazımdır, bu kimi köməkliyi göstərə bilərik. Və motivasiya, rekomendasiya məktublarının yazılmasına yəni dəstək ola bilərik. Əlavə, yəni başqa hər hansı bir tələbənin özəl belə deyə ehtiyacı varsa, onu da yəni bildirsə biz artıq onu analiz edərik ki, bu bizim edə biləcəyimiz işdirsə və ya bizim əlimiz çatırsa həmin o sahədə iş görən organizasiyalara, o zaman onlarla da yəni biz öz köməklərimizi göstərmək istəyirik. Bunlar da 10 tövsiyədir universitet, yəni Polşada oxuma, ümumiyyətlə xaricdə oxumaq istəyənlər üçün. Yəni tövsiyələrimiz nədir? Top universitet seçmək üçün şərtlənməyin. Yəni ki, ola bilər ki, top universitetdə oxumursunuz, amma həmin oradakı, yəni sizin istədiyiniz, belə deyək də, ixtisas üzrə ən yaxşı təhsili verən müəllim elə digər universitetdə də yəni o təhsili ala bilərsiniz. Yəni sırf yəni təhsili belə deyək də, universitetdə müəllimdən almağa çalışmayın. Birinci belə deyək, bunu da deyək eyni zaman. Çünki onlayn həmin o müəllimlərin hamısının yetər qədər YouTube-da video dərsləri var. Onlara da baxa bilərsiniz. Əsas orada belə deyək, rezonans əmələ gəlməlidir. Digər tələbələrlə qrup fəaliyyətləri nəticəsində təcrübə qazanmağınız əhəmiyyətlidir. Sürprizlərə açıq olmaq lazımdır. Çünki yəni hər hansı bir şey, yəni müxtəlif şeylər hər an ola bilər. Təkcə xaricdə yox, ölkəmizdə də. Ona görə sürprizlərə həmişə açıq olmalı tövsiyə edirik. Paradokslardan da qaçmaq lazımdır. Yəni ki, biri digərinə ziddirsə, o zaman bunlardan biri düzdür və biz düzü seçməliyik. Pesimistlərdən uzaq olmaq lazımdır həmçinin. Yəni, dünyanın sonudur, belə elə söhbətlər. Yəni, onu Allah bilir, yəni biz bilə bilməliyik. Bizim üzərimizə düşən işlə, yəni öz əlimizdən gələn hal-hazırda eləyə biləcəyimiz ən yaxşı iş nədirsə, onu belə deyə də fokuslanmaqdır. İçlər fobiyasından qorxmayın, yəni bu sürprizlərə qucaq açın. Mən eyni mənliyə gəlir haradasa, yəni bunu eləməmişəm, mən bu mənlik deyil, yəni burada qorxulası bir şey yoxdur. Bu ilk olacaq, eləyəcəksiniz və sonra da praktika nəticəsində sizin davranışlarınızın bir belə deyə vərdiş formasına çevrilmiş olacaq. Həmçinin konsultasiya aldığınız şirkətlər varsa, yəni hansısa xaricdə təhsil qurumu deyə belə bizim göstərdiyimiz xidmətlərdə, yəni bizə belə deyə də bir şirkət, bu şəkildə bir şirkət formasına salır. Yəni diqqətli olmaq lazımdır. Ola bilər ki, səhlənkarlıq ola bilər və ya dediyimiz kimi blok məlumatları nəsə sənə burada təhsil haqqı 1000 avrodur, sonra oraya gedəndə görsün 3000 avroymuş əslində. Yəni bu kimi şeylərdə yəni özümüz də yəni birbaşa maraqlı olmalıyıq ki, əgər başqa özümüz birbaşa müraciət eləmirsə, başqa bir şey çəkin. Yəni o sənədləri tələb edin ki, yəni burada qəbul məktubu aldı, alınıbsa hardadır, biz də baxmaq istəyirik, yataqxana ilə əlaqəli biz özümüz birbaşa zəng edib və e-maillərindən yazışaraq özümüzə yataqxana tutmaq istəyirik. Viza üzrə universitetdən viza dəstəyi istəyirik viza almaq üçün. Yəni bunları hamısını açıq şəkildə konsultasiya aldığı şirkət varsa onlarla yəni diqqətli olun. Yəni bəzi hallarda fırıldaq hadisələri ola bilir deyə
Mən tələbələrə diqqətli olmağa çağırıram. Həmçinin dərs oxumaq, yəni bu öz yerində istəyir universitetə girməmişdən IELTS TOEFL oxuyur, hazırlaşırsınız və ya cimətcəri eseydi. Yəni bunu indidən başlamaq lazım ki, artıq ora gedəndə, yəni orada yəni son gündə oxuyaram məntiqi keçmir. Yəni tənbəllik belə deyə də eləməyək. İş tapmağa da yani vaxtımız olacaq. Onunla əlaqəli tələsməyin, bu dəqiqə iş tapım və burada qalım həmişəlik. Belə problem yani paradoksuna girməyin. İngilis dili yoxsa polyak dili, bunu artıq seçimə əvvəldən eləməlisiniz. Və polyak dilini də yani müəyyən mənada öyrənmiş olmalısınız. Siz üçün ayrıca avantaj olacaq. Baxmayaraq ki, İngilis dilindən bütün dünyada danışa bilərsiniz. Gələcəyimizi də özümüz planlayaq. Yəni bizə tövsiyə verə bilərlər. Məsələn, deyə bilərik ki, gələcəyin ən yaxşı 10 ixtisası süni intellekt və ya digər mühəndislik və maliyyə sahələri üzrədir. Yəni siz özünüz, yəni hansına daha çox özünüzə uyğun görürsünüzsə, onu belə deyə edin. Çünki belə bir söz var ki, yəni siz əgər istəmədiyiniz işi oxuyursunuzsa, o zaman həyatınız boyu işləyəcəksiniz, amma istədiyiniz işi seçmişsinizsə, o zaman işləməmiş olacaqsınız. Yəni xoşunuza gələn bir şey eləmək siz üçün iş deyil, yəni bir hobbidir. Hədiyyə olaraq da e-maillərini kimlər ki bizə təqdim edəcək, biz onlara polyak dili ilə əlaqəli, yəni ingilis dilində materiallar göndərəcək ki, yəni polyak dili necə bir dildir, onu oxuyub həm ingilis dillərini, həm də polyak dillərini inkişaf elətdirə bilərlər, daha doğrusu polyak dilini öyrənə bilərlər o kitabdan. Sualı olan varsa yenə də mənə yönləndirə bilər. Əgər sual vermək istəyən yoxdursa, kommentlər bölməsində, yəni öz suallarını belə deyə də cavab tapa bilər YouTube-dan. Hər kəsi qatıldığına görə yəni EduDistan şirkəti adından öz təşəkkür minnətdarlığımı bildirirəm. Sualınız yoxdursa sessiyanı bağlı elan edirəm.